Ötən il Salyan rayonunda ümumilikdə 16867 hektar taxıl sahəsi salınıb ki, onun 6274 hektarı buğda, 10593 hektarı isə arpa sahəsi olub. Bu sahələrin 15729 hektarında taxıl biçini aparılıb. Nəticədə 50795 hektar, yəni orta hesabla 32,3 sentner məhsul əldə edilib. Bu ildə taxıl sahələrində məhsuldarlıq yüksək olub. Rayonda artıq taxıl biçiniyə yekunlaşdığından fermerlər yayışımına başlayıb. 4 hektar sahəm var, taxıl əkmişdim, məhsul hərzliyi yaxşı olub. İnşallah növbəti il üçün hazırlıq işlərinə başlamışam. Yay şumunu eləmişəm ki, torpaqda müddəşmə olsun, ala otları təmizlənsin. Payızda inşallah yenidən ikinci şum vurub payız əkininə başlayacaq. Yay şumundan sonra növbəti taxıl səpininə 3-4 ay vaxt qalır. Bu müddət ərzində torpaq hamarlanır, yumşaq səpin qatı yaranır. Payız şumuna nisbətən yay şumu böyük üstünlüyə malikdir. Artıq fermerlərimiz bilir ki, bu gün qaldırılan yay şumu Növbətliyin məhsulunun demək olar ki, bünövrasını qoymuş olurlar. Ona görə də onun faydaları artıq dərk olunur. Taxıl sahələrinin biçindən sonra yandırılması hallarına yol verilmir. Artıq fermerlərimiz taxıl sahələrinin yandırılmasının nə qədər zərərli olduğunun mahiyyətini bilirlər və onlar bilirlər ki, torpağın humus qatı korlanır və növbətil də o əldə həm yüksək məhsulu əldə etməsi üçün zəmin pozulur. Qeyd edək ki, 2022-2023-cü təsərrüfat ilində Salyan rayonu üzrə 16879 hektar sahədə taxıl əkini aparılıb. Bunun 8223 hektarını buğda, 8656 hektarını isə arpa təşkil edib. Sahələrdən hektara 41,9 sentner olmaqla 70731 ton məhsul toplanılıb. Belə ki, arpa sahələrindən 37 sentner olmaqla 32000 ton, buğda sahələrindən isə 47,1 sentner olmaqla 38731 ton məhsul əldə edilib içindən dərhal sonra optimal müddətdə təxminən 12 min hektara yaxın sahədə yayışımı qaldırılıb. Fatih Səfərov, Kürçaylı Məmmədov, Salyan